Bir hafta bundan evvel kent cemaati bize müracaat edildi ki biz bizim ölü sahalarımızda böcek var. Biz geldik, bitki muhafizan yoldaşın iştirakıyla, İran nümayenlerin üçümüz geldi, bakış kesildi, gördük doğrudan da mümkündür. Çünkü harca bir kilometre kalmış sahan, ekin sahaları yakınlaşır. Bir kent tasarıcıların müracaat edildi, çayetkenle gördük, doğrudan da sahalar çayetkenle doluydu. Kent tasarıcılarının rehberine müracaat edildi, rehberine müracaat edildi. O vatan yukarı taşlarda müracaat edildi, faktik indi dermanlama işi 3 günde aparılır. Mühim bir 10-15 faiz karşısına almışım, çalışıyor cemaatin kömeliğiyle, cemaat da gelip hamı kömeliyle bu dermanlama işini yaparım. Benim 5 hektar tahıl ekmişim, 1 hektara yakın təqribən kartof ekmişim, 1 hektara yakın da nohud ekmişim. Hal-hazırda çayırtkalar gelip yakınlaşıp bizim araziye, cəmi 2 kilometre aralıda yerleşirler, artık bizim araziye yakınlaşıblar, sağ olsunlar. Deməli, tədbir görülür onlara qarşı, yerli əhali də, bizim kəndin cəmatı da çıxıb onlara qarşı mübarizə aparırıq. Burada kütləvi şəkildə Mərakeş çərçələri yayılmışdır. Əvvəlki illərin müşahidələrinə əsasən burada müəyyətdən çərçənin belə miqrasiyası müşahidə edilməmişdir. Bunun əsas səbəbi keçən ilki nəsildən yetkin fərdlər miqrasiya eləyərək gəlib həmin bu ərazidə yumurta qoymuşlar kütləvi şəkildə və həmin yumurtalardan çıxan çərçələr həqiqətən burada artıqdır. Qabıq dəyişirlər, 3 yaşdan 4-cü yaşa keçirlər. Onlar əsasən 6-cı yaşdan sonra, 5-6-cı yaşdan sonra qanad əmələ gətirdikdən sonra uzaq məsafələrə uçaraq miqrasiya eləyirlər. Həmin bu çərçələr miqrasiya eləyən çərçə növüdür. Həmin çərçə növlərinə Mərakeş, Taliyə, Asiya çərçələri daxildir ki, bunlar da Respublikamızın digər bölgələrində ən çox Aqstafa, Toğuz, Samux ərazisində az miqdarda Şabran rayonunda və Küdürü ərazisində müşahidə olunur ki, Bunlar dənizdə necə gedirlər? Sürüdü. Yəni, bu da... Akrojenin. Yaxşı.